Salam dəyərliz izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evimiz satışa çıxıbdı. E, gördüyünüz kimi evimiz e, şəxsi yaşayış üçün tikilmiş bir evdir. Evin iki hissəsindən giriş qapısı, həyət yanı sahəsi və e, evin əlavə çölət baxan obyekt hissəsi var. Gördüyünüz kimi bura evin bir darvazasıdır. Evin əsas girişi digər hissədən də burda e, əl dama falan hər bir şey var. Gördüyünüz kimi, yaşıllıq. Buradan kifayət qədər maşın giren bir yeri var. Keçək indi e, digər girişləri sizə göstərim. E, bu e, gördünüz bu hissə həmin evin e, divar hissəsidir. Həmin evə aiddir və qarşıda görünən e, obyekt də e, həmin evin obyektidir. Yəni bu evə aiddir. Evimiz kupçalı evdir, sənədləri qaydasındadır. E, Gördüyünüz kimi, bu hissədə də yalızlızı qapısı var. Keçək indi digər giriş qapısından daxil olum. Həmin obyektin həyətdən də giriş-çıxış yeri var. Gördünüz kimi həmin obyektin bu hissədən də girişi var. Bunu da alıb ə, rahatlıqla kirayə verə bilərsiniz. Ə, bu da böyük bir üstünlükdür. Ə, burada da bir həyəti var, görürsünüz. Həyətinə rahatlıqla maşını daxil alır. Burada da ə həyətinin sol tərəfində belə bir hissə var. Artıq əşyaları yığmaq üçün şəxsin yaşayış üçün tikilmiş bir evdir. Evimiz ümumi 4 otaqdan ibarətdir. Keçək indi evin daxilinə. Evin qiyməti şəxsi yaşayış üçün tikilmə evi olmasını nəzərə alaraq, hər bir detalları nəzərə alaraq çox münasib qoyulubdur. Real alıcıya da endirim olacaq. Gördüyünüz kimi ev kürsülü evdir. Keçəcəyəm də evin daxilinə, otaqlarla sizi tanış edim. Evin daxilinə keçirəm. Bu hissədə zalımız yerləşir. Evin qonaq otağı kifayət qədər genişdir. 1 zal, 3 yataq otağı və mətbəx yerləşir içəridə. Bu hissəni də nəcəş təqdim edirəm. Evin istilik sistemi kombidir. Yəni hər bir şəraiti var. Yenə qeyd edirəm, şəxsi yaşayış üçün tikilmiş evlərdəndir. Keçək digər otaqlarla tanış edim. Burada 3 yataq otağımız var. Bu 1 yataq otağı. Burada 2-ci yataq otağı yerləşir. Burada 3 yataq otağı, 3-cü yataq otağı var ə evin qiyməti start olaraq 87000 manata təklif olunur. Sanitar qovşağımız bu hissədə yerləşir. Gödünüş kimi təmirli şəhayətli bir sanitar qovşağı var. Hamam aksesuarları quraşdırılıb. Bu hissədə mətbəximiz yerləşir. Bu evimiz kənd Xırdalan deyilən ərazidədir. Qupcalı evçi sənədlər qaydasındadır. Qiyməti də daha öncə qeyd etdim. Burada da böyük bir uzun balkonumuz yerləşir. Əlaqə sualınız olarsa qeyd olunan nömrə ilə əlaqə saxlayın. E, kim evə baxmaq istəyirsə qeyd olunan nömrə ilə əlaqə saxlasın, gəlib evdə yerinə baxmaq olar. E, real alıcıya yerində qiymət gözəchdə olacaq. Kanalımıza abunə olmağı unutmayın. Çox sağ olun.